Marka House Design təmir tikinti şirkəti ilə birgə olan layihəmiz yekunlaşmaq üzrədir. Burada qalıb isti döşəmək üçün kollektoru yerləşdirmək və kombini qurmaq. Bura Grand Hyatt layihəsidir. Bir yataq otağı bu hissədədir. Bura mənzilin giriş hissəsi. Burada isti döşəmə olacaq. Bura ikinci yataq otağı. Bura mənzilin havan otağı. Asma intihaz sistemləri hamısı divar içidir. Trapsiya belə gizli olacaq. Bura isə açıq mətbəx olan hissə. Sistemə də təzyiq vurduq. Hal-hazırda 2.9 bar sistemdə təzyiq var. Bir balaca bu mətbəxdən gedən hissəm boru biraz uzun oldu. Bu qaydada yığdıq. Buradan isə əlavə paltaryan qoşulacaq. Xeyirli olsun.